Kaçmasın ən böyük yaşayış məntəqələrindən biri sayılan Qusarçay kəndi son illər ərazi cəhətdən xeyli genişlənib. Kənd əvvəllər 12 küçədən ibarət olsa da, hazırda 22 mərkəzi küçəsi var. 5450 nəfərə əhalisi olan Qusarçayda küçələr geniş və səliqəli olsa da adlandırılmayıb. Bu isə sakinlər və qonaqlar üçün bir sıra çətinliklərə yol açır. Təcili yardıma zəng vurursan, hansı küçədəyə dayanır, hansı tərəfdə yerləşir, görsən, gəlir yanğın söndürən, onda məlumat verəndə görsən, onlar da çəkib başqarırlar, dəqiq bilmirlər, gəlirlər deyəndə ondan, bundan, vətəndaşlardan soruşa-soruşa gedirlər. Dəqiq olsa, Frankes adına küçə nömrə belə. Əl-əl xüsus tibbi yardımlarda, əsasən, la, pajar istiqamətində belə işlərdə çox çətinlik yaradır, bəli. Çünki bilmir ki, maşın hara gəlsin. Dəmir yolunun altıdır, dəmir yolunun üstü. 2 kilometrə yaxın eni uzunu var. Bunlar hamısı problem yaradır, bəli. Xaçmaz rayon icra hakimiyyəti başçısının tapşırığına əsasən Qusarçay kəndində küçələrin adlandırılması istiqamətində artıq bir sıra addımlar atılıb. Şəhidlərin ruhuna ehtiram olaraq ilk növbədə küçələrə bu kənddən olan şəhidlərin adının verilməsi nəzərdə tutulub. Küçələrə ad vermişik. Belə ki, bu küçələrdə şəhid ailələri, dövlət xadimlərimizin adlarının, rəssamlarımızın, şairlərimizin adları verilmişdir və artıq bu istiqamətdə işlər görülür, sifariş verilib. Yaxın gələcəkdə bu məsələ öz əlini tapacaqdır. Qusarçay kəndindən fərqli olaraq Qoçağlı kəndində vəziyyət tamam fərqlidir. Baxmayaraq ki, Qoçağlı kəndi Qusarçay kəndindən dəfələrlə balacadır. Burada hər bir küçədə bax belə nömrələr yazılıb. Bu sakinlərin rahatlığını təmin etmək məqsədi ilə nəzərdə tutulub. Yaxın günlərdə bu nömrələrin yerində adlar olacaq. Qoçağlı kəndi 7-si mərkəzi olmaqla 17 küçədən ibarətdir. Artıq bir neçə ildir mərkəzi küçələr nömrələnib ki, bu da sakinlərin rahat hərəkətini təmin edir. Yaxın günlərdə isə sözü gedən küçələrin və Pirqulova kəndi ərazisində yerləşən mərkəzi küçələrin adlandırılması nəzərdə tutulub. Bu yaxınlarda dövlət səviyyəsində də bu adların verilməsi göndərimə gəlib. Biz bilməyərəkdən adları deməli sıralama nömrələmişik. 1, 2, 3, 5. Ancaq ad haradasa bəzi şairlərimin deyək, kənd ağsaqqalların belə keçmiş adamları adlar qoymaq lazımdır. Onu da çalışarıq, bundan sonra onu eləməliyik. Əmlak məsələləri Dövlət Komitəsi tərəfindən hazırlanan ünvan reisləri informasiya sisteminin tətbiqi ilə böyük yaşayış məntəqələrində yerləşən küçələrə naviqasiya sisteminin tətbiqi nəzərdə tutulub ki, bu da nəqliyyat infrastrukturunun inkişafına təkan verəcək. Yaxın bir ay ərzində ölkəmizin demək olar ki, bir çox kəndlərində də küçə və prospektlərin adlandırılması ilə bağlı işlər yekunlaşacaq və hal-hazırda eyni zamanda Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən naviqasiya sisteminin yaradılması işinə başlanılır. Bu layihə də müvəffəqiyyətlə icra olunur və biz nəticədə eyni zamanda Azərbaycanın kəndlərində də nəqliyyat infrastrukturu obyektlərinin, kəndlərinin demək həmin naviqasiya sistemi vasitəsilə axtarışına şərait yaradılacaqdır. Sözü gedən sistemin tətbiqi nəticəsində təcili tibbi yardım, yanğın söndürmə və polis kimi xidmətlər axtardıqları ünvanları daha rahat tapa biləcək və vaxt itirilməsi nəticəsində bədbəxt halların baş verməsinin qarşısı alınacaq. Ünvan reyestri informasiya sisteminin imkanlarından istifadə etməklə taksilərdə, digər nəqliyyat vasitələrində quraşdırılacaq GPS cihazlar da ünvan axtarışını xeyli asanlaşdıracaq. 2016-cı ilin sonuna qədər respublika ərazisində yerləşən bütün böyük yaşayış məntəqələrindəki küçələrin adlandırılması nəzərdə tutulub.